tanınmış ictimai xadim, Tibb Universitetinin dosenti Rəşid Mahmudov, Şəmkirin keçmiş icra başçısı Alim Paşa Məmmədovun təcridxanada namaz qılmasına münasibət bildirib. O bildirib ki, vaxtında xalqa qan uduranlar indi təcridxanada başa düşürlər ki, çox kobud səhv ediblər. Hesab edirəm ki, həbsxanada olan keçmiş icra başçıları dinə keçirlərsə, demək ki, səhvlərini başa düşürlər. Onlar dinə, inama gələrək qələt etdiklərini, başlarını yekə daşa döydüklərini anlayırlar. İcra başçısı təcridxanada neyləsin? Yəqin ki, vaxtı çoxdur. Ümumiyyətlə, din mənim üçün paklıq, saflıq, əqidə, vicdan, həqiqət, düzgünlükdür. Din sənə uğurluq eləmə deyir. Deyir ki, başqasına sataşma, əclaflıq eləmə, satqınlıq eləmə. Bundan gözəl nə var ki, dinə gəlibsə, bunu yaxşı qiymətləndirə bilərik. Demək ki, anlayır ki, başını daşın yekəsinə döyüb. Yəqin ki, yenidən onları vəzifəyə qoysalar, yenidən bu əməlləri törədərlər. Təbii ki, heç kim onları yenidən vəzifəyə də qoyan deyil. Əgər dini düzgün qəbul edib getsələr o yolla, yəqin ki, bu əməllərini bir də təkrarlamazlar. Bir dəfəlik dinə keçən adamlar, inanmıram ki, hansısa işdə yenidən rüşvət alsınlar və ya pis yolla getsinlər. Mahmudov qeyd edib ki, ümumiyyətlə, Azərbaycanda olan din İslam dini deyil və onları insanlara sırayırlar. Hər zaman demişəm ki, Azərbaycanda gözəl məktəblər tikilir, amma təhsil yox. Məscid var, din yox. Azərbaycanımızda olan din də İslam dini deyil, din tamamilə başqa bir şeydir. Bunlar əldə qayırma dinlərdir, 66 mindən çox yalancı hədislərimiz var. Onların hamısını bizə sırayırlar. Bilirsiniz ki, Azərbaycanda etnik qruplar çoxdur. Burada Yahudi, Türk, Kürt və s. yaşayır. Dinlə bu millətlərin hamısını birləşdirə bilərik. Din mənim üçün başqa bir şeydir, yəni yuxarıda qeyd etdiklərimdir. Ancaq namaz qıl, Quran oxu, bunların hamısı xurafatdır.